Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən, fevralın 1-dən həftənin ilk günlərində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən bulutlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu 8-11 dərəcə isti olacaq. Bölgəmizə də yaxın 2-3 gün ərzində əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Havanın temperaturu günorta saatlarında 8-13, dağlıq ərazilərdə isə 0-5 dərəcə isti olacaq. Belə ki, yaxın 2-3 gün ərzində ölkə ərazisinin hava şəraitində mühüm bir dəyişiklik gözlənilmir.